sevgili Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləmin şəhərindən və onun məscidindən, Mədinədən hamınızı salamlayıram. Selamun aleykum və rahmetullahi və barakatuhu. Qısa olaraq özümə və sizə bir şey xatırlatmaq istəyirəm. Məkkədə olarkən və yaxud da Mədinədə olarkən ən önəmli edə biləcəyimiz əməllərdən biri nafilə namazlarını bu iki mübarək məsciddə çoxaltmamızdır. Məkkədə qılınan bir namazın savabı 100 minə bərabərdir. Mədinədə Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidində qılınan bir namazın savabı isə 1000-ə bərabərdir. Və nə etməliyik ki, bu iki mübarək yerdə namaz qılmağa həvəsli olaq və nafilə namazlarını burada çox qılaq ki, hətta bu savablardan məhrum olmayaq. Bunun ən gözəl yolu bu məscidlərdə qılınan namazın savabını davamlı şəkildə göz önündə bulundurmamızdır. Hər bunu namaz qıldığınız zaman xatırlayın ki, bunun əcri Mədinədə 1000 namaza bərabərdir. Məkkədə isə 100 minə. Bunu xatırlamanız sizə vəsilə olacaq ki, daha da çox nafilə namazları əda eləyəsən. Allah cümləmizi gözəl ibadətlərdə muvaffaq eyləsin və Peyğəmbər sallallahu aleyhi və səlləmlə bərabər həşr eyləsin qiyamət günü. Esselamu aleykum və rahmetullah.